Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu amma ba'd. Cahiliye meselelerinden olan 19. mesele de o meseledir ki, cahiliye ehli salihlere nispet olunan bazılarının feiline göre salihleri eyiblemesidir. Onlar bazı salihleri eyibleyirler, onlara tene edirler. Bəzi insanların həmin salihlərə nisbət olduqlarına görə və bəzi salihlərə nisbət olunan insanların feillərinə görə bütün salihləri ayıblayırlar, onlara tənə edirlər. Necə ki, Yahudilər İsa aleyhissalamə tənə edirdilər və eləcə də Yahudi və Nəsranilər Peyğəmbər sallallahu aleyhi və səlləmə tənə edirdilər. Və şərhdə şeyx buyurur ki, cahiliyyə əhli bəzi salih insanlara nisbət olunanların pis, çirkin feillərinə görə salih insanlara tənə edirdilər. Və tabi olanların feilini tabi olduqları insanlara nisbət edirdilər. Baxmayaraq ki, tabi olunanlar bu feillərdən uzaqdır. Yahudilərin İsa aleyhissalamın tabiçilərindən olan xətbərəslərin haqdan azdıqlarına görə və Allaha üçün üçüncüsüdür, Məsih Allahın oğludur və yaxud Məsih Allahdır dediklərinə görə İsa aleyhissalama tənə etdikləri kimi. Yahudilər İsa aleyhissalama tənə edirdilər. Niyə görə? Çünki İsa aleyhissalamın davamçıları olan xətbərəslər yolundan azmışdılar, deyirdilər ki, Allah üçüncüsüdür və yaxud Məsih Allahın oğludur və yaxud Məsih Allahdır. Hansı ki, İsa aleyhissalam bundan uzaqdır. Onların bu feilinə görə nə edirlər? İsa aleyhissalama tənə edirlər. Və eləcə də Peyğəmbər sallallahu aleyhi və səlləmə bəzi dinə nisbət olunan qəbirpərəslərin etdiyi feilə görə də tənə edirlər. Cəhmiyyə və Mötəzilə və Xavaricilərin İstəyir quburlər olsun, istəyir cəhmiyyə olsun, istəyir mötəzələ olsun, istəyir xavaric olsun. Bu, İslama nisbət olunanlar, özlərini Peyğəmbər sallallahu aleyhi ve sellemə nisbət olunan insanların çirkin feillərinə görə Peyğəmbər sallallahu aleyhi ve sellemə neynirlər, tənə edirlər, Peyğəmbər sallallahu aleyhi ve selləmin dininə tənə edirlər, İslama tənə edirlər, İslamı gözdən salırlar ki, baxın, bunlar nə törədir, müsəlmanlar nə törədir. Biz peyğəmbərlərə tənə edənlərə deyirik ki, bu nə Musa aleyhissalamın dinidir, Musa aleyhissalam bunun üzərində olmayıb və nə də İsa aleyhissalamın dinidir, nə də Peyğəmbər sallallahu aleyhi və səlləmin dinidir. Əgər onların davamçılarında azğınlıq varsa, bu azğınlıq əslə qaytarılmır, əslə nisbət olunmur. Əgər sələflərdən biri saqqalın uzadıb, balığın qısaldıb, cəmaatı alladırsa, sabahdan axşama qədər yalan danışırsa, siqaret çəkirsə, zina edirsə, oğurluq edirsə, pis-pis hərəkətlər edirsə, günah bunun özündədir, bunun sələfliyin heç bir günahı yoxdur bunda. Əslə qaytarılmır. Həmin insan da Allahdan qorxmalıdır ki, gör sənin etdiyin əməllərinə görə cahillərin yanında, sənin elədiyin feillərə görə bu dinə tənə gəlir. Bu dinə söz gəlir, sələfiyə söz gəlir. Sən səbəb olursan, o səbəb olan da onu edən kimidir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allah valideynlərinə lənət eləyənə lənət etsin. Deyir ki, ya Rasulullah, heç insan da valideynə lənət eləyər. Deyir ki, sən onun atasını söyürsən, o da sənin atanı söyür. Yəni, burada Peyğəmbər sallallahu aleyhi ve sellem nə bildiyi hədisdən? Səbəb olan, bir şeyə səbəb olan həmin o feili edən kimidir. Sən özün söyməmişsən, amma söydürürsən. Deməli, sən özün söymüşsən. Ona görə də diqqətli olmaq lazımdır. Bu pis feillər əslə nisbət olunmur. Kimə nisbət olunur, kimdən baş verirsə, yalnız ona nisbət olunur. Musa əleyhissalamın dininə, Musa əleyhissalamın risaləsini yahudilər azdıqlarına görə, dinlərini təhrif edib dəyişdiklərinə görə tənə olunmur. Xaçbərəslərdə olan şirk,
xasbərəslik, çirkin, küfür İsa aleyhisselamın dininə nisbət olunmur, onların özünə nisbət olunmur. Və Peyğəmbər sallallahu aleyhi və səlləmədə qəbirpərəslərdə olan o şirklər, istəyir qəbirpərəslərdə olsun, hansı ki özlərində İslamı iddia edirlər, istəyir rafizilərdən və batinlilərdən olan zındıqlarda olsun, İslamla özlərini adlandırsınlar belə, bütün bu çirkablar, küfürlər, şirklər Peyğəmbər sallallahu aleyhi və səlləmin dininə nisbət olunmur. Peyğəmbər sallallahu aleyhi və səlləmin dininə, yalnız Peyğəmbər sallallahu aleyhi və səlləmə nə nisbət olunur? Kim ona tabi olub ona iman gətirərsə və kim salihlərə nisbət olunarsa, onları özünə nümunə götürüb və onlara tabi olarsa, bu nisbət olunur. Necə ki Allah Taala buyurur ki: "Vəs-səbiqūna l-əvvəlūna minəl-muhacirīn vəl-ənsār vəl-ləzīna ittəbəʿūhum bi-ihsān radiyallahu anhum və radū an." Tövbə surəsinin 100-cü ayəsi. İslamı ilk əvvəl qəbul edib bu işdə başqalarından irəli düşən mühacirlərə və ənsarlara həmçinin yaxşı işlər görməkdə onların ardınca gələn kimsələrə gəldikdə Allah onlardan, onlar da Allahdan razıdır. Və Allah Taala buyurur ki: "İnne avlan nasi bi İbrahim ellezine ittaba'uhu ve hazan nabiyyu vellezine amanu." Əl-İmrân surəsinin 68-ci ayəsində. Şübhəsiz ki, insanların İbrahimə ən yaxın olanı, ən layiq olanı onun ardınca gedənlər bu peyğəmbər və ona iman, yəni Muhammed sallallahu aleyhi ve sellemə iman gətirənlərdir. Və eləcə də dörd imama onlara nisbət olunanlarda olan əqidədə olan xurafətlər, azğınlıq, dəlillə müxalif olmaları nisbət olunmur. O dörd imamın tabiçiləri əgər olar, əqidədə azıblarsa, dəlillə müxalif olublarsa, bunda dörd imamın heç bir günahı yoxdur. Bu azğınlıq yalnız onu edənlərə nisbət olunur. Subhanəkə Allahumma və bihamdik. Əşhədu əllə iləhə illə ənd. Əstəxfiruka və ətubu iləyik.